Bu dəfə hamiləlik və qalxan vari vəz xəstəlikləri haqqında danışacağıq. Hamiləlik zamanı endokrin sistemdəki problemlər daha çox kimə zərər verir? Anaya yoxsa dölə? Bütün bunlar haqqında Koreya Şərq Təbabəti Klinikasından dəvətli endokrinoloq həkim Aytən Rızayeva danışacaq. Həftə içi 5 gün Doktor Rasim Məhərəmovun təqdimatında sağlam yaşamağı qaçırmayın. Bəli, artıq anonsdan da bəlli oldu ki, biz həkim endokrinoloqla bərabər önəmli bir mövzunu müzakirə edəcəyik. Bilirsiniz, bütün vəzlər hamısını bir simfonik orkestrə bənzətsək, yuxarıda olan hipofiz vəzi, bir ondan sonraki aşağıda duran o qalxan vari və ya qalxana bənzər vəzi, bu ikisinin ortasında qaldım hər dəfə, tiroid vəzi. Bunlar maestro funksiyasını oynayırlar, yəni bütün orqanizmin saçından dırnağına qədər orqanizmin hər bir hüceyrəsinə təsir etmək gücünə malikdir. Hər dəfə deyirik qalxan vari vəzdən danışır, amma bu səfər biz hamiləlikdə qalxan vari vəz problemlərini müzakirə edəcəyik xüsusilə. O yüzdən zəng edin, əziz xanımlar, 404-1179 telefon nömrəsinə. Ümumiyyətlə, həkim endokrinoloqa ünvanlanası hər hansı sualınız varsa, belə bir fürsətiniz var. Zəng edərək sualınızı canlı efirdə səsləndirə bilərsiniz. Mən isə həkimimizi təqdim edirəm. Beləliklə, Koreya Şərq Təbabəti Klinikasından dəvət etdiyimiz həkim endokrinoloq Aytən xanım Rızayeva. Xoş gəlmişsiniz. Xoş gəldim. Aytən xanım, bugün elə bir mövzu danışırıq ki, hər dəfə bayaq da vurğuladım o sözü. Tiroid vəzindən bəhs edən endokrinoloqlarımız olur bizim studiyamızın qonağı olduğu zaman. Belə bir mövzular keçir. Amma hamiləlikdə qalxan vari vəz problemləri. Çünki bildiyimiz qədərilə hamiləlikdə bir çox təyinatları edə bilmirik biz həkimlər. Əlimiz, qolumuz bağlı olur və təəssüf hissi ilə bildiririk ki, bir kaş ki, əvvəlcədən bu problem yaşatmasaydın bizə və yaxud da ki, indən belə ağırlaşması olmasın deyə nə edə bilərik? Bunu necə, hamiləlikdə hansı qalxan vari vəz problemlərinə daha çox rast gəlirsiniz? Mövzumuz çox aktual bir mövzudur. Hamiləlik və qalxan vari vəz xəstəlikləri. Bugünkü günümüzdə xanımlar tərəfindən bizə çox suallar verirlər ki, doktor, mənim zobum var, mən hamilə qala bilərəmmi? Və yaxud da zoblu hamilədir, çox narahatdır ki, doktor, mənim bu zobum mənim özümə, doğuşuma və yaxud da körpəmin inkişafına bir fəsadı varmı? Yəni, buna çalışacağım, biraz aydınlıq gətirim. İlk öncə istəyirəm ki, qalxanvari vəzi haqqında qısa bir məlumat verək ki, qalxanvari vəzi nədir? Qalxanvari vəzi boynumuzun ön səthində yerləşən kəpənək formasında olan bir vəzidir. Çəkisi 30 qrama qədər olsa da ancaq çox böyük funksiyaları vardır. Qalxanvari vəzi, beynimizdə bir vəzi vardır, hipofiz vəzi. Oradan ifraz olunan tiroid stimuleyici hormon deyirik ki, TSH hormonunun nəzarəti altında işləyir və özü də tiroid hormonları ifraz edir. Və bu tiroid hormonları bədənimizdə bütün metabolik proseslərə təsir göstərir, metabolizmaya təsir göstərir. Hüceyrələrin bölünməsində, yenilənməsində, zülalların yenilənməsində iştirak edir. Həmçinin mərkəzi sinir sisteminin formalaşmasında, əqli və zehni inkişafda sümükləşmə proseslərinə çox böyük əhəmiyyəti vardır. Həmçinin qızlarda və oğlanlarda cinsi inkişafa nəzarət edir. Qızlarda menstrual sikla və ovulyasiya, oğlanlarda spermatogenezə nəzarət edir. Hamiləlik zamanı qalxanvari vəz, belə deyək ki, hamiləlik ümumi orqanizmanın stresidir, stres faktordur. Həmçinin də qalxanvari vəz üçün bir stresdir. Hamiləlik zamanı bilirik ki, bir çox hormonal balans dəyişir. Estrogenlərin artması olur, progesteronun artması olur. Həmçinin də dölün inkişaf hormonu olan xorionik qonadotrop hormonu ifraz olunur. Və buna görə də bədəndə qalxanvari vəzidə buna uyğun fizioloji adaptasiyon dəyişikliklər yaranır. İlk öncə deyim ki, hamiləlik zamanı estrogenlər qalxır pikə. Estrogenlərin artması ilə əlaqədar olaraq qaraciyərdə tiroid birləşdirici qlobulin deyilən bir zülal artır və o qalxanvari vəzinin bioloji aktiv olan sərbəst fraksiyalarını özünə birləşdirir, qanda dövr edir. Və nəticədə nə olur? Bioloji aktiv olmayan ümumi fraksiyalarının miqdarı artır. Və bu da yodun sidiklə xaric olmasını artırır və hamilədə zob və hipotireozun əmələ gəlməsinə səbəb olur. Digər tərəfdən bəzi xanımlar, məsələn, yeni ailə qurmuş və yaxud da ailəli bir xanım, birdən-birə onda tiroitoksikoz əlamətləri başlayır. Bu hansı əlamətlərdir? Ürək döymənin artması,
çox əsəbilik, çox gərginlik, bədən çəkisinin azalması, xüsusilə də əzələ itkin olması, oyanıqlıq, subfebri temperatur olması. Yəni bu əlamətlərlə həkimə müraciət edir və biz müayinə edərkən həm klinika əlamətləri, həm qan müayinəsi zamanı biz baxırıq ki, burada biz nəyi inkar etməliyik? Biz ilk əvvəl hamiləliyi inkar etməliyik. Niyə? Çünki hamiləlik zamanı döldən inkişaf hormonu olan xorionik qandotrop hormonu ifraz olunur. O da struktur baxımından tiroid stimuləci hormona bənzər təsir göstərir. Yəni, qalxanvari vəzini stimulasiya edir. Və stimulasiya etdiyinə görə də qalxanvari vəzi normadan artıq işləyir. Və biz bu zaman nə etməliyik? Biz bu zaman antihormonal terapiyaya başlamırıq. İlk 12 həftəsində, birinci trimestrdə biz sadəcə gözləmə mövqeyi tuturuq. Yox, əgər burada simptomatik müalicə apara bilərik, yəni ürək döymələrinə və yaxud da həddindən artıq oyanıqlıq varsa, biz ona müdaxilə edə bilərik, amma antihormonal müdaxilə etmirik. İkinci və üçüncü trimestrdə isə estrogenlərin pikə qalxışı ilə əlaqədar olaraq tiroid stimuləci hormon öz normasında qalxır. Və burada biz Amerikan Tiroidoloqlar Assosiasiyasının qəbul etdiyi bir normativ vardır. Biz normal halda hamilə olmayan xanımlarda tiroid stimuləci hormonun dəyərini 4-ə kimi götürdüksə, hamiləlik zamanı biz bunu fərqli götürürük. Çünki burada həm ananın, həm dölün tələbatını nəzərə alaraq qəbul olunmuş bir normativdir. Hamiləliyin birinci trimestrində tiroid stimuləci hormon TSH 2-2.5-ə kimi götürülür. İkinci və üçüncü trimestrdə 3-ə kimi götürülür. Yəni, bu qəbul olunmuş bir qaydadır. Onu da qeyd edim ki, hamiləlik zamanı qalxanvari vəzinin kompensator göstəricisi TSH hormondur, tiroid stimuləci hormondur. Bundan başqa biz dölün özünün qalxanvari vəzisi də işləməyə başlayır. Dölün özünün qalxanvari vəzisi hamiləliyin 8-10 həftəliyində başlayır tiroid liberin hormonu deyilən, hipotalamusdan ifraz olunan bir hormonu, hansı ki o da hipofizə nəzarət edir və tiroid stimuləci hormon ifraz etməyə başlayır. Artıq 10-12 həftəsində isə dölün özü artıq tiroid hormon, qalxanvari vəz hormonlar ifraz etməyə başlayır. Yəni burada nədir? 12 həftəliyinə kimi ana həm özünün tələbatını, həm də dölün tələbatını ödəməlidir. 12 həftəliyindən sonra dölün özünün qalxanvari vəzi işləməyə başlayanda anaya bir kömək olur, anaya bir dəstək olur. Ona görə də 12 həftəliyinə kimi, əgər xanımda tiroid yetməzliyi varsa, hipotiroz varsa, yəni qalxanvari vəzi normasından az işləyirsə, yetərincə hormon ifraz edə bilmirsə, biz onu kənardan ona əvəzici hormonal terapiyayını biz onu verməliyik. Niyə? Çünki əgər anadan dölə kifayət qədər tiroid hormonları çatmırsa, dölə keçmirsə, o zaman dölün mərkəzi sinir sisteminin geriləməsi baş verir. Yəni, mərkəzi sinir sisteminin formalaşmasında tiroid hormonlar çox böyük rol oynayır. Mərkəzi əqli və zihni gerilik olur və dölün sümükləşmə proseslərinin ləngiməsi olur. Onu da qeyd edim ki, tiroid hormonları hamiləliyin erkən dövründə sarı cismin stimulyasiyasında da çox böyük əhəmiyyəti vardır. Bəs tam əksinə hipertiroid olarsa o zaman nə etmək lazımdır? Aha, biz burada anamnezə çox böyük diqqət etməliyik. Ümumiyyətlə, pasientdən anamnezə hər tərəfli toplamaq lazımdır. Əgər xanım hamiləlikdən öncə qalxanvari vəzinin disfunksiyasından şikayəti olubmu və ya müalicə alıbmı, istər hipotiroid, istər hipertiroid, yəni tirotoksikoz və yaxud da diffuz toksikozobdan müalicə alıbmı, biz əgər hipertiroidda antihormonal müalicə aparılır. Hamiləlikdən öncə antihormonal müalicə aparılıbsa, biz hamiləlik zamanı o qəbul etdiyi antihormonal dərmanın dozasına biz nəzarət edirik ki, nə doza həddini aşılmasın, nə də doza azlığı olmasın. Çünki doza həddinin aşılması dölün fetal, yəni ana bətnində hipotiroidna səbəb ola bilər. Yəni doza həddinin aşılmasına fikir vermək lazımdır. O zaman gəlin belə deyək. İndi bir çox insanlar var ki, ümumiyyətlə qalxana bənzər vəzdə bir və ya bir neçə ədəd düyün və ya kistik bir törəmə gördükdə təşvişə düşürlər. Deyirlər ki, mən el arasında zob xəstəsi. Bəli. Gələ bir ad yoxdur. Qalxana bənzər vəzi xəstə, amma hormon yoxlanılmır, dediyiniz kimi. Bəli. Hormon yoxlanılmır. Bu başdan yanlışdır, bunu vurğulayım, çünki qalxana bənzər vəzin funksiyası tiroid deyilən hormonu qana bəlli bir miqdar atmasıdır ki, bax, bu hormonun nəticəsində bizim o vəzin belə deyək, funksiyası var, normadan artıq qanda görünə bilər və ya normadan az görünə bilər və ya görünməyə bilər.
Bax, bu ancaq hormonun səviyyəsinin ölçülməsi ilə müşahidə olunur. Mən başqa bir sual vermək istəyirəm. Bir çox insanların bundan xəbəri yoxdur. Məsələn, bilmirlər. Əslində xəstədirlər, bilmirlər. Və yaxud da ki, xəstə olmayanlar özlərini xəstə zənn edirlər. Amma hamiləlik də hər bir xanım üçün bir arzu olunan bir haldır. Və təbii bir haldır. Arzu edirəm hər bir kəsə, bütün xanımlar elə təbii doğuşla nəticələnəcək sağlam bir hamiləliyi arzu edirəm hər birinə ki, hər kəs övlə sahib olmaq istəyir. Belə isə qalxına bənzər vəzin xəstəliklərində burada çox, hədsiz çox əlamətlər ola bilər. Amma mən praktik fəaliyyətinizdəki müraciətlərə əsaslanmaq istəyirəm ki, böyük əksəriyyət olaraq daha çox hansı əlamətlərlə özünü göstərərsə, bundan düşünsünlər ki, bəli, məndə bax, filan-filan əməliyyat əlamətlər var, simptomlar var. Mütləq müraciət edin, çünki bax, bu qalxa bənzər vəzimin probleminə dəlalət edə bilər. Aha. İlk öncə deyim ki, siz dediniz zob ümumiyyətcə vəzinin böyüməsinə deyirik. Bizim Azərbaycan dilində ur deməkdir. Bəli, ur kimi səslənir. Türk ingilisində quarter kimi səslənir. Bəli. Ümumiyyətcə, qalxanvari vəz xəstəlikləri geniş anlamdadır. Vəzinin funksiyasının azlığı ilə, yəni ilə müşahidə olunan hipotiroz deyirik. Yəni hipotiroz əlamətləri hansılardır? Burada kökəlməyə meyillik. Burada bir var şişkinlik, bir var köklük. Burada hormonal şişkinlik gedir. Niyə? Çünki metabolik proseslər zəifləyir, metabolizma zəifləyir. Halsızlıq olur, yorğunluq olur, yaddaş zəifliyi olur, mədə-bağırsaq sistemin tərəfdən qəbizliyə meyillik olur, anemiya olur, qan azlığı deyirik olur və yuxulluq olur, dəri quru olur, saçlar qırılır, tökülür, tərləməyə meyilli olurlar. Yəni süst, halsız olurlar. Bu hipotiriozdur. Bir də var hipertiroz, yəni qalxanvari vəzinin normadan artıq işləməsinə deyirik. Bu hansı əlamətlərlə olur? Bu arıqlama, getdikcə arıqlama və əzələ çəkisinin azalması ilə özünü göstərir. Və yaxud da burada çox oyanıqlıq, çox gərginlik, subfebril temperaturun olması, əllərin əsməsi, tremor deyirik, əllərin əsməsi, subfebril temperaturun olması, bəzi hallarda artıq gecikmiş hallarda dombalan gözlülük deyirik ki, gözlərin bərəlib çıxması bu kimi əlamətlərlə özünü göstərir. Bir də ən çox rast gəldiyimiz atomik tiroiditdir. Hamiləlikdə xüsusən qeyd etmək istəyirəm ki, hamiləlik zamanı ümumiyyətcə atomin tiroidit mütləq yoxlanmalıdır. Bu nədir? Hashimoto tiroiditidir. Bu bədən qalxanvari vəziyə qarşı mübarizə aparır deməkdir. Yəni bu atomin bir prosesdir. Bədən orqanizma çalışır ki, qalxanvari vəzinin funksiyasını azaltsın. Və nəticədə həmin qalxanvari vəz fermenti tiroperoksidazaya qarşı və tiroqlobulinə qarşı antitelalar yaranır. Və bu hamiləlik zamanı isə hamiləlik zamanı bu artır. Bu bizə çox böyük önəmlidir, diaqnostik əhəmiyyəti vardır. Niyə? Çünki Hashimoto tiroiditi olan ananın körpəsi həm fetal, həm neonatal hipotiroz riski yüksəkdir ki, nəinki Hashimoto tiroiditi olmayan ananın. Ona görə mütləq həmin bu antitellar ki var, o anadan uşağa keçir, dölə keçir və gələcəkdə onun əqli və zehni inkişafına təsir göstərir. Və bundan başqa da qeyd edeyim ki, Hashimoto tiroiditi olan analar doğumdan sonraki tiroidit tutma riski yüksək olur. Niyə? Çünki həmin bu antitellar beyində xüsusi depresyon mərkəzə təsir göstərir və bunlar tez-tez depressiyaya düşmə olur və doğumdan sonraki tiroidit ki spontan olaraq keçəndən sonra o depressiyadan çıxırlar həmin xanımlar. Bir tamaşaçı zəngimiz Aha. oldu, amma yəni şəkildə bura studiya bağlanıb sualını səsləndirmək istəmədi. Aha. Narahat eləyən mövzu budur. Anti-TPO deyilən bir testin Aha. dəyişikliyi hamiləlikdə nəyi ifadə edir? Onda yəqin ki, elə bir nəticə var. Antitepo, yəni Hashimoto tiroiditin göstəricisidir. Bayaq qeyd etdim, Hashimoto tiroiditində biz antitepo, antideqi mütləq yoxladırıq onu və onu biz diaqnostik əhəmiyyəti bizə bir dəfə lazımdır. Yəni, varmı, yoxmu? Onu biz hamiləlik vaxtı biz onu tapırıq və hamiləlik boyunca biz həm dölün inkişafına, həm ananın vəziyyətinə nəzarət edirik və ananın tiroid-stimuləyici hormon dəyərinə çox önəm veririk və o tələbatı vermək üçün. Ancaq o bizə bir dəfə diaqnostik əhəmiyyəti var. Varmı, yoxmu onu təyin etmək. Çünki gələcəkdə uşağın inkişafını nəzarət üçün, uşağın inkişafını dəyərləndirmək üçün bizim üçün çox vacibdir. Və daha önəmli bir suallardan biri sonsuzluqla bağlı olacaq. Artıq bu ötən həftə ərzində sonsuzluqla bağlı bizim müzakirələrimiz oldu. Amma qalxanvari vəzin problemləri sonsuzluq yarada bilərmi sualının cavabına
bir sujetimiz var. Gəlin onu izləyək, ondan sonra bərabər cavabını da eşidəcəyik. Sujetdə isə məhz Aytən xanımın iş şəraiti praktik fəaliyyət əks olunubdur. Bəli, xatırladıram ki, biz qalxanvari vəz xəstəliklərini və ona yanaşmaq üçün, özəlliklə hamiləlikdə qalxanvari vəz xəstəliyi və ona yanaşmadan söhbət açmışıq. Studiyamızın qonağı isə Koreya Şərq Təbabəti Klinikasının həkimi endokrinoloq Aytən xanım Rızayevadır. Əlaqə nömrələrini görürsünüz. Bax, bu əlaqə nömrəsinə zəng edərək siz həmin səhiyyə ocağı ilə tibb müəssisəsi ilə əlaqə saxlaya bilərsiniz və Aytən xanımın qəbuluna yazıla bilərsiniz. Əgər sualınız varsa, studiyada səslənmək istəyirsinizsə ki, sualınız burada səslənsin, o zaman isə aşağıda gördüyünüz 404-11-79 telefon nömrəsini zəng etməyiniz kifayət edəcəkdir. Biz qısa aradan sonra, bax bu sujetdən öncə dedik ki, qalxanvari vəz xəstəliyi sonsuzluq yarada bilərmi və sonsuzluqda onun əhəmiyyəti nə dərəcədə böyükdür, rol nə dərəcədə böyükdür. Bu sualı cavablandırmazdan öncə hamiləlikdə qalxanvari vəz xəstəliklərinin müalicəsinə gəlin, yekunlaşdıraq. Yekun olaraq müalicəsi nə dərəcədə üzgüldürəndir? Müalicəsinə gəldikdə isə biz yəni burada anamnezə çox böyük fikir veririk. Xanımlar hamiləlikdən öncə disfunksiyadan əziyyət çəkibsə qalxanvari vəzini çox böyük önəm veririk ona. Əgər hamiləlikdən öncə məsələn götürsək ki, hipotiroz ondan müalicə alıbsa və o müalicə fonunda hamilə qalıbsa, biz o qəbul olunan dərmanın dozasına çox böyük önəm veririk. Ümumiyyətcə dərman müalicəyə başlanma həm doza seçiminə çox böyük önəm vermək lazımdır. Doza seçəndə bu həm xəstənin, pasientin yaşını nəzərə alırıq, həm o hormon dəyərinə fikir veririk, bədən kütləsini nəzərə alırıq. Mütləq onu nəzərə almaq lazımdır. Hipotiroidda əvəzedici hormonal terapiya aparırıq və əvəzedici hormonal terapiyanı elə dozada seçmək lazımdır ki, həm ananın, həm dölün tələbatını tam şəkildə ödəyə bilək. Doza həddinin aşılması fetal və neonatal, yəni uşağın ana bətnində və doğumdan sonrakı dövrdə hipertiroidozuna səbəb ola bilər. Bundan başqa hipertiroz, yəni triatoksikoz, difuz toksiki zobda isə biz antihormonal müalicə aparırıq. Antihormonal müalicə aparanda da dərman seçiminə çox böyük önəm vermək lazımdır. Bilirik ki, hamiləlik zamanı hər dərman antihormonal preparat seçim bizim seçimimiz deyil. Müəyyən qrup dərman preparatları seçim etməliyik ki, hansı ki o transplasentar yolla keçməsin və yaxud da az miqdarda keçsin. Bəzi qrup dərman preparatları dölün dərisinin aplaziyasına səbəb ola bilər. Ona görə diqqətli olmaq lazımdır. Həm seçimdə, həm doza seçimində. Bizim nadir hallarda rast gəldiyimiz qalxanvari vəzinin xərçəngi vardır. Belə bu. Nadir hallarda da olsa hamiləlik zamanı rast gəlirik. Burada belə deyək ki, hamiləlik zamanı qalxanvari vəzinin xərçəngində hamiləliyin saxlanması fərdidir. Karsinomadan qalxanvari vəzinin karsinomasından əziyyət çəkən xanımlar ümumiyyətcə əməliyyatdan bir il sonra hamiləlik ümumiyyətcə məsləhət deyildir. Və burada qeyri-diferensiasiya olunan neoplaziyalar vardır ki, ümumiyyətcə orada hamiləliyi saxlamaq məcburiyyətində qalırıq, yəni sonlandırmaq məcburiyyətində qalırıq. Bir də ki, ümumiyyətcə Amerikan Tiroidoloqlar Assosiasiyasının qəbul
qəbul etdiyi bir normativ qayda var ki, ümumiyyətlə əgər xanımın qalxanvari vəzinində düyünlər varsa və bu düyünlər 1 sm-in üstündədirsə, 1 sm-dən böyükdürsə, bu düyünlər biopsiya olunmalıdır. Burada tək qanda hormonal test deyil, biz ultrasəs müayinəsinə də çox önəm verməliyik. Düyünün ultrasəs görüntüsünə önəm verməliyik. Yəni necədir düyün xarakterinə baxırıq. Düyünün kapsulası tam deyil, düyünün tərkibində mikrokalsinatlar var, düyünün qan təchizatı yüksəkdir və boyun ətrafı limfa düyünlərində böyümə var. Mütləq burada biopsiya göstərişdir. Biopsiya da hamiləliyin ikinci trimestrində mütləq göstərişdir. Yəni birinci və üçüncü trimestrində göstəriş deyil. Əgər əməliyyat ehtiyac varsa, qalxanvari vəzinin əməliyyatları, bunda narkozun hamiləliyin birinci trimestrində hamiləliyin erkən pozulma riski və üçüncü trimestrdə, yəni erkən doğum, 32 həftəsindən tez doğum riskini gözə alaraq biz hamiləliyin ikinci trimestrində məsələ göstərişdir. Yəni əməliyyat olunacaqsa, ikinci trimestrdə olunmağa məsləhətdir. Ümumiyyətlə, radioaktiv yod isə hamiləlik zamanı göstəriş deyil, hamiləlik zamanı radioaktiv yod olmaz. Əgər xanım radioaktiv yod qəbul edibsə hamiləlikdən öncə, ən azı bir il, İl yarım biz həmin xanımlara hamiləlik məsləhət bilmirik. Ən azı il yarım keçməlidir ki, həmin xanımlar hamiləlik planlaşdırsınlar. Və biz hamiləlikdən danışdıq, amma sonsuzluqdan da söz vermişdik ki, o məlumat verəcəyik. Qalxanvari vəz xəstəliyi sonsuzluq yarada bilər. Belə deyək ki, sonsuzluğun bu dəqiqə ən aktualdır. Yəni, bir çox səbəbləri vardır. Və endokrinoloji səbəblər vardır, ginekoloji səbəblər vardır. Endokrinoloji səbəblər ən öndə duranlı səbəblər sırasındadır. Yəni, hormonal disfunksiyalar. Bu endokrinoloji səbəblərdən də burada bir çox səbəblər var. Qalxanvari vəz problemləri götürək və polikistit over sindromu deyək, şəkərli diabet deyək, hiperprolaktinemiya deyək, metabolik sindrom deyək, yəni böyrək üstü vəz problemləri burada geniş məfhumdur və bunlar içərisində qalxanvari vəz problemləri öndə duranlardandır. Ümumiyyətlə, belə məsləhət bilirəm ki, istər xanımlar, istər bəylər, ailə qurmaq planlaşdırırlarsa mütləq hormonal testlərini yoxlatsınlar. Bəzən xanımlarda, qızlarda yeniyetmə dövründə tiroid disfunksiyası olanda aybaşı pozulması olur, aybaşı disikli pozulur və xanımlar endokrinoloqa müraciət olanda və hormonal müayinələrdən keçəndə və baxırıq ki, qalxanvari vəzi disfunksiya olur. Amma bəzən yüngül forma disfunksiyada aybaşı olur, amma ovulyasiya olmur. Hı-hı. Və baxırıq ki, hamiləliyin yaranmasını mane olur. Və ona görə mütləq məsləhət bilir deyirəm ki, endokrinoloq konsultasiyasından keçsinlər. İstər xanımlar, istər bəylər. Əgər varsa disfunksiya, qalxanvari vəzinin disfunksiyası varsa, vaxtında tapılsın, vaxtında müalicə olunsun ki, hamiləliyə mane olmasın və hamilə vaxtı ana və uşağa bir fəsadı olmasın. Belə, əsas məsələ ondan ibarətdir ki, vaxtında müraciət olsun. Bəli, əsas odur, vaxtında müraciət olsun. Önəmlidir. Bütün xəstəliklərdə, bütün problemlərdə ən başlıcası deyilən məsləhət tövsiyə bundan ibarətdir. Zamanında müraciət etmək. Çünki zamanda müraciət etmədikdən sonra artıq özəlliklə bu qalxılan bənzər vəzi xəstəliklərinə söhbət gedirsə, daha ciddi fəsadlarla özünü göstərəcəkdir. İstər hipofunksiyası olsun, istər hiperfunksiyası olsun. Bunu bilmək vacibdir. Bir də hamiləlikdən danışırıq biz. Yəni, hamiləlik bəlli bir müddətli fizioloji bir prosesdir. Orqanizm içində başqa bir orqanizm döl, yəni ki, formalaşır və onun bütün orqan və sistemləri formalaşır. Sizin özünüzə xidmət edə bilməyəcək qalxan bənzər vəz o döl üçün nə edəcək? Orasında yəqin ki, siz təxmin edə bilərsiniz. Və ya sizin başınıza oynatça biləsi o vəz o dölün başına nə oynatça bilər, onu da təxmin edə bilərsiniz. Mən ən bəsit kəlimələrlə çalışıram, bax, bu fikirlərimi çatdırım. Əslində, burada səslənən fikirlər hamısı ondan ibarətdir ki, bax, bu hallarda mütləq müraciət etmək lazımdır. Əks halda nələr baş verəcək, onları da burada biz sadalayırıq. Və yekunda istəyərdim ki, Aytən xanım, siz bütün tamaşaçılarımıza öz tövsiyələrinizi verəsiniz. Ən birinci deyirəm ki, sağlamlıqlarına fikir versinlər. Əgər problem varsa, istər hormonal, istər qeyri-hormonal, vaxtında müayinə olunsunlar və vaxtında müalicəyə başlasınlar. Özlərini sevsinlər, sağlamlıqlarını sevsinlər. Bəli, özünüzü sevin və sağlamlığınızı sevin. Bu söz xoşuma gəldi. Sağlamlığınızı sevin, çünki sağlam olmadıqdan sonra özünüz də özünüzü sevməyəcəksiniz. Sağlam ruh, bədəndə sağlam ruh olur. Gözəl, gözəl. Və xatırladıram,
Kariya Şərq Təbabəti Klinikasına müraciət etmək lazımdır. Əgər siz mütləq Aytən xanımın yanına tələsirsinizsə, ora, o müəssisəyə, Kariya Şərq Təbabəti Klinikasına müraciət edin. Dedik ki, əgər hamiləlik və daha öncə hamiləlikdən öncə bilinən sizdə qalxana bənzər vəzi xəstəliyi varsa, bir mənalı müraciət etmək lazımdır. Hamiləlik yoxdur, amma yenə qalxan bənzər vəzi xəstəliyi varsa müraciət etmək lazımdır. Bir də bizdə bir prototip var ortada. İnsanların dilində gəzir. Mən onun tamamilə əleyhinəyim, elə bir şey yoxdur. Şəkər həkimi, zob həkimi deyə bir sözlər gəzir ortada. Əziz tamaşaçılar, dəyərli insanlar, vətəndaşlarımız, elə bir ixtisas yoxdur. Nə şəkər həkimi var, nə zob həkimi var, həkim endokrinoloq var. Baxın, mən səslənirəm, deyirəm ki, müraciət edin. Həkim endokrinoloq, yəni şəkərli diabetdən əziyyət çəkənlər də müraciət etsinlər, qalxla bənzər vəzi xəstəliyindən əziyyət çəkənlər də və digər endokrin sistem xəstəlikləri də, hətta boyun qısalması və uzanmasına qədər önəmli bir məqamı belə yeni həkim endokrinoloq nəzarət edir, onun nəzarəti altındadır. Təşəkkür edirəm, doktor, gəldiyiniz üçün minnətdaram. Bir daha xatırladıram ki, Aytən xanım Rızaev ilə biz bərabər qalxına bənzər vəzi xəstəlikləri və hamiləlik mövzusunu müzakirə etdik. Bəli, sağlam yaşamağı qaçırmayaq. Özünüzü sevin və sağlamlığınızı sevin deyildi burada. Gözəl bir sözdür. Özümüzü dəyər vermək lazımdır. Özümüzə güvənməyimiz üçün və çevrəmizi sevməmiz üçün özümüzü sevməyimiz borçluyuq. Sağlam yaşayaq. Bizimlə qalın, hələlik.